Şok, şok, şok. Değerli izleyicilerimiz, bugünləri Binəqə səbəsində 84 nömrəli bağça yolunda. Gördüyünüz bu möhtəşəm evi sizə təqdim edirəm, değerli izleyici. Həyəti var, həyətdə maşın rahatlıqla daxil ola bilər. Kürsülüdür, 5 daş. Badvalına giriş, kombi xəttləri, şəbəkə pəncərələr, evin görünüşünə baxın. Həqiqətən çox ürək açan bir görünüşü var. Değerli izleyicilerimiz, evimiz koridor sistemli bir evdir. Qazı, işığı, suyu daimidir. Elektrik işte gördüğünüz bütün otaqların ayrıca avtomatı var. Bak buradır koridor. Mətbəx, bak bunların hamısı isti poldu değerli izleyen. Ve sanitar ve sanzöl qovşağı da isti poldu. Evin dört bir tarafı da cüddaşla tikilmişdi. Bura evimizin bir dənə yataq otağı, yəni detiskisi gördüğünüz kimi. Bura evimizin ikinci bir aile otağı, həqiqətən genişdi. 350'nin ardıca 5'ədir aile otağı. Bu da evimizin gözü olan qonaq otağı. Değerli TikTok izleyicilerimiz, bu 3 otaqlı möhtəşəm evimiz 39 min manata satışa çıxır. Reallıq olsa, cüz endirimimiz yenə də var. Əlaqə telefonu səhifəmizdə qeyd olunub. Sağ olun, biz izlədiyiniz üçün. Təşəkkürlər.